Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və oğulları Heydər Əliyev Bakıda Zəfər Parkının açılışında iştirak ediblər. Dövlət başçısı burada Azərbaycanın üç rəngli dövlət bayrağını ucaldıb. Hazırda əməkdaşımız Aidə Zərgərli Zəfər Parkındadır. O bizə burada görülən işlər barədə ətraflı məlumat verəcək. Salam Aidə, buyur söz səndə. Salam Gülşən, hər vaxtınız xeyir olsun. Bəli, bugün açılışı baş tutan Zəfər Parkındayıq və Zəfər Parkının bu giriş hissəsindəyik. Möhtəşəm giriş hissəsindən sizə informasiyalar təqdim etmək istəyirəm. Belə ki, bu tağlar 44 günlük vətən müharibəsinə həsr olunub və 44 dənə tağdan ibarətdir və onun yuxarısını birləşdirən isə ağaca bənzədilmiş fiqurlardan ibarətdir ki, məhz bu da Azərbaycan xalqına, Azərbaycan ordusuna həsr edilib və bunun uzunluğu 44 metr, eni isə 22 metr təşkil olunur və qeyd etmək istəyirəm ki, ümumi olaraq Zəfər Parkının ümumi ərazisi 9200 hektardan ibarətdir və açılış prosesində ölkə başçısı İlham Əliyev iştirak etdi və açılışdan sonra Azərbaycan xalqı hər yaş kateqoriyasına burada rast gəlmək mümkündür ki, uşaqlar, məktəblilər, tələbələr, eləcə də dövlət nümayəndələri, rəsmi şəxslər və hərbi qulluqçular Zəfər Parkına üz tutular və Zəfər Bayramını burada qeyd edirlər. Hər kəs üzündə bir təbəssüm, bir sevinç var. Çünki Azərbaycan xalqı 30 illik işğala son qoydu və ədalət bərqərar oldu və 4 ildir ki, Azərbaycan xalqı bu bayramı qeyd edirlər və qısaca olaraq xatırlatma etmək istəyirəm ki, 2020-ci ilin sentyabrın 27-sində düşmən Ermənistan Azərbaycana qarşı təxribat törətmək istədiyi təqdirdə Azərbaycan ordusu qarşılıq olaraq həmləyə başladı və bu vətən müharibəsinin başlanmasına səbəb oldu və 44 gün ərzində Azərbaycan ordusu Azərbaycan xalqına hər zaman sevindirici xəbərlər gətirdi. Çünki Azərbaycanın torpaqları yağı düşmən tapdağından, əsarətindən azad olundu və beləliklə ölkə başçısı hər dəfə Azərbaycan xalqına müraciət edərkən onun bir statusu var idi ki, məhz Azərbaycan mütləq şəkildə Şuşanı da azad etməlidir. Əks halda bu proses yarımçıq qalar və Azərbaycan ordusu təbii ki, deyilənlərə əməl etdi və şücaətini göstərərək 8 noyabr tarixində Şuşa işğaldan azad edildi və ölkə başçısının sərəncamına əsasən 8 noyabr zəfər günü kimi qeyd olundu və 4 ildir ki, Azərbaycan xalqı bu bayramı qeyd edir və parkın içərisinə doğru irəlilədikcə biz orada 8 noyabr abidəsində görürük ki, elə bu da zəfər gününə həsr edilib. Və Azərbaycanın bayrağı təkcə Şuşada deyil, həm də Xankəndidə dalğalanır, Xocalıda dalğalanır və 4 ildir ki, Azərbaycan xalqı bu sevincli günə şahidlik eləyir və hər kəs torpaqlarının azad olunması istiqamətində sevinclə, qürurla fəxr eləyir və Zəfər Parkı, Zəfər Muzeyi, ona görə quraşdırılıb inşa edilir ki, məhz Azərbaycan xalqı öz igidlərini, öz ordusunu unutmur və unutmayacaq. Çatdıracağım informasiyalar Zəfər Parkından hələlik Gülşən bundan ibarətdir və səni eləcə də izləyən tamaşaçılarımızın da Zəfər günü münasibəti ilə bayramlarını təbrik edirəm.